Siyavuş Novruzov deyib ki, bütün siyasi məhbusları azad eləyin, beynəlxalq təşkilatların da təzyiqindən azad olalım. Sizin bu fikrə münasibətiniz, bu gün baş verən məhkəmədə, məhkəmənin yenə də qərarı qüvvədə saxlamağı nə baş verdi ümumiyyətlə, nə deyə bilərsiniz bir ictimai qurumlarına? Siyavuş Novruzovun cavabəsi son dərəcə maraqlı və belə deyim də, bizim üçün əslində bu siyasi məhbus məsələlərlə məşğul olan insanlar üçün şok xarakteri daşıyan bir müsahibədir. Və Siyavuş Novruzov müsahibənin verdiyi müsahibəyə düzəliş eləyərək, sonradan zəng eləyib qəzetin redaksiyasına və sonraki düzəlişində deyib ki, siz bura siyasi beynəlxalq təşkilatların siyasında olan məhkumları da əlavə edin. Yəni, Siyavuş Novruzov siyasi məhbus ifadəsi işlətmədən beynəlxalq təşkilatların, Avropa Komissiyasının siyasında olan məhbusların hamısının buraxılmasını təklif edib. Və bu, təbii ki, adın deməsə də siyasi məhbusların, vicdan məhbuslarının siyasıdır. Siyavuş Novruzov ümumiyyətlə Azərbaycan hakimiyyətində indi danışan hər kəs heç kim öz başına heç nəyi danışmır. Yəni, bu Siyavuş Novruzovun özünün şəxsi təşəbbüsü deyil. Siyavuş Novruzov rangında və miqyasında olan adamlar birbaşa ölkə rəhbərliyinin birinci şəxsinin, ölkənin siyasi məhbuslar üzrə siyasətin müəyyən edənlərin razılığı olmadan danışa bilməz. Yəni, o Siyavuş Novruzovun miqyası üçün deyil. O baxımdan mən şəxsən gözləyirdim ki, bugünkü məhkəmədə irəliyə doğru Siyavuş Novruzovun dediyi istiqamətdə hansısa bir addımlar atıla bilər. Amma biz yenə də baxanda yenə də çox fərqli bir şeylər müşahidə edirik. Mən onu hər zaman deyirəm. Sanki Azərbaycan hakimiyyətində iki fərqli qrup, iki fərqli hakimiyyət var. Bu hakimiyyətin biri ölkəni gərginlikdən götürmək, ölkənin gərginliyini azaltmaq, ölkəni beynəlxalq təşkilatların qınaqlarından azad etmək üçün çalışır. O biri də gərginliyin üstünə gərginlik gətirmək üçün çalışır. Siz təsəvvür edin ki, Siyavuş Novruzov dünən bu açıqlamanı verəndə Orduxan Teymirxanın ailəsindən 2 nəfərə 30 sutka verdilər. Onun bütün ailəsini yığdılar. Deyək ki, rəsmi telekanallarda artıq Orduxandan 3-cü, 4-cü dəfə imtina mesajlarını aldılar. Tural Sadıqlının atası Əlövsət bəyin evinin ətrafında bir mühasirə var idi. Axşama kimi davam eləmişdi və Əlövsət bəyin özünü polis orqanlarına apardılar və axşam saatlarında azad elədilər. Məhəmməd Mirzəlinin başına gətirilən və onun atasının yaxınlarının yeznəsinin başına gətirilən ortadadır və onun yeznəsinə də 30 sutka verdilər. Və bugün ən azından Siyavuş Novruzovun çıxışından sonra Əziz Orucovun işində bir təbii ki, biz o qədər optimist deyilik ki, açılıb buraxılmağını gözləyir, amma heç olmasa bir il, iki il işdən götürülmə, bir mesaj vermə, bir səngimə, bir gərginliyi ortadan götürmə kimi addımlar gözlənilirdi. Amma mən xeyli təəssüf elədim və görünür ki, bizim elə xoş xəyallarımız, illüziyalarımız elə həmişəli xəyal olaraq qalır. Əvəz bəy, bəs bu ictimaiyyətdən belə fikirlər səslənir ki, ola bilər ki, Siyavuş Novruzovun bu açıqlaması hökumətin biraz da vaxt qazanmaq istəyindən irəli gəlir prezident seçkilərinə kimi. Ola bilərmi ki, hökumət istəyir ki, prezident seçkilərinə kimi cəmiyyətdə hansısa bir ümid yaransın, siyasi məhbuslar problemin həll olunmasına, sonra prezident seçkilərindən sonra bir neçə nəfər siyasi məhbusu azad eləsin. Bax, bu kimi fikirlər səslənir. Sizcə nə dərəcədə bu həqiqət olur? Vallahi ümumiyyətlə bizim hakimiyyətimiz həmişə elə idarə eləyib. Yəni, bizdə əvvəlcə həbs eləyirlər, ondan sonra argument yaradırlar, ondan sonra da başlayırlar beynəlxalq təşkilatlara çox səbirli, çox təmkinli halda izahat verirlər. Məsələn, şəxsən mənim işimdə Aydın Mirzəzadə demişdi ki, Əvəz Zeynalı hələ məhkum deyil ki, hələ Əvəz Zeynalı tutulmuyub ki, biz məhkəmənin qərar vermədiyi adamı necə azad eləyək? Və Örmətli Əli Əhsanov demişdi ki, beynəlxalq təşkilatlarla görüşəndə Əvəz Zeynalının məhkəməsi kifayət qədər ədalətlə aparılacaq və o ola bilər məhkəmə zalından azadlığa çıxsın. Yəni bu hətta içəridə olanda bizim belə özümüzün belə ümidlənməyimizə səbəb olur. Bizim hakimiyyətimiz zaten ona görə bu qədər uzun gedir ki, bunlar ən xırda ümidlərlə, toplumu aylarla deyək ki, yaşada bilirlər. Yəni, məsələn, Siyavuş Novruzovun bu müsahibəsi təbii ki, bir neçə aylıq
doping verəcək siyasi məhbus ailələrinə. Onlar hamısı ümidlə gözləyəcəklər. Məsələn, bu gün də burada mən müşahidə elədim. Əvvəlcə Novruz bayramını gözləyəcəklər hamısı. Sonra deyəcəklər, aprelin 11-də prezident seçiləndən sonra mayın 28-ini gözləyəcəyik. Hələ ona qədər mayın 10-unu gözləyəcəyik. Sonra, nə bilim, iyunun 26-sını gözləyəcəyik, Ramazan bayramı olacaq, deyək ki, Qurban bayramı olacaq. Söhbət ondan gedir ki, bu siyasət kardinal şəkildə dəyişəcək. Hətta tutaq ki, İlham Əliyev birdən bir göz qırpımında 170 nəfərin hamısını buraxdı. Əslində, onların heç biri də təhlükə deyil bu hakimiyyət üçün. Bizi buraxıblar, biz nə təhlükə törətmişik ki, güya ki. Bu 170 insan buraxılandan sonra belə o ümid yoxdur ki, yeni siyasi məhbuslar yaranmasın. Çünki sistem yeni siyasi məhbuslar yaratmaq üçün amadədir, hazırdır. Yəni, bu sistem dəyişilməsə, bu şər makinası, qaralama makinası ortadan götürülməsə, bu problemlər hər zaman davam edəcək. O baxımdan da mən düşünürəm ki, bu bəyanlarla yox, kardinal cəmiyyət artıq buna inanmalıdır ki, bunun siyasi məhbusu olmayacaq. Dediyim kimi, polis insanları şərləməyəcək, insanların şərlənmə ehtimalı olmayacaq, insanların ailələri insanların üzünə qoyulmayacaq. Yəni, bu 37-ci illərdə yaşanmayan hadisələr yaşanır. O baxımdan təbii ki, cəmiyyətin o qayğılarını bölüşmək mümkündür ki, növbəti bir neçə ayda bu ətrafda biz müzakirələr apara bilərik. Ondan sonra da yəni, prezidentin elə qərarları olmaya bilər və ya prezident əf fərmanları verə bilər və o əf fərmanları bizim gözləmədiyimiz şəkildə 2 adam, 3 adam, 5 adam azadlığa buraxlar və digər problemlər yenə də qalar. Mümkündür. Sağ ol.